sülh prosesi məntiqi sonluğa doğru gelir. Əlbəttə, əgər Ermənistanda yeni bir avantüraya əl atılmazsa. Kilsə və revanşist qüvvələr Nikol Paşinyanı devirmək üçün çox cəhd göstərsələr də, Azərbaycanın imperativlərini qəbul edən və bu imperativlər çərçivəsində hərəkət etməyə çalışan baş nazir həqiqətən də COP29 samitinə qədər sülh prosesində konkret nəticəyə hesablanmış addımlar atmaqda israrlı görünür. Rəsmi Bakı, qonşu respublikada cərəyan edən hadisələrin təhlilini apararaq belə qənaətə gəlib ki, İrəvanla sülh sazişi imzalansa belə, Ermənistandakı radikal qanadın gələcəkdə yenidən Azərbaycana qarşı ərazi iddiaları irəli sürməyəcəyinə təminat yoxdur. Odur ki, Paşinyan əsas məsələyə, Azərbaycana qarşı ərazi iddialarını yer aldığı bütün sənədlərin, o cümlədən ölkə konstitusiyasının dəyişdirilməsinə nail olmalıdır. Конечно же, заключение мирного договора между Арменией и Азербайджаном, при том, что нынешняя конституция Армении остается неизменной, просто невозможно. И когда мы этот вопрос ставим, я это говорил, еще раз хочу сказать, не потому, что мы вмешиваемся в их внутренние дела, абсолютно нет, но это касается нас. Мы не можем заключить с Арменией мирное соглашение в то время, когда они имеют территориальные претензии к нам. Təbii, ədalətli və davamlı sülhün təmini 30 il torpaqlarımızı işğal altında saxlayan Ermənistanın regional təhlükəsizliyə əngəl olan qanunvericilik aktlarının yenilənməsini tələb edir ki, prosesə ilk olaraq konstitusiyadan başlanmalıdır. Paşinyan bir neçə dəfə bu mövzuya toxunur və bildirir ki, əgər Ermənistanın dövlət siyasəti bundan sonra da müstəqillik bəyannaməsinə, Qarabağın və Ermənistanın birləşdirilməsinə əsaslanarsa, yeni müharibə olacaq. Və heç vaxt sülh yaranmayacaq. Stat. Ermənistanın demokratik legitimliyinin və yaşarılığının təmin edilməsi üçün konstitusiya islahatına yox, tamamilə yeni konstitusiyaya ehtiyacı var. Yeni konstitusiya, yeni geosiyasi və regional şəraitdə Ermənistanı daha rəqabətli və həyat qabiliyyətli etməlidir. Statın sonu. Erməni iqtidarının nümayəndələri onu da qeyd edirlər ki, Ermənistanın xalq tərəfindən səs verilmiş konstitusiyası olmalı və o heç bir şübhəyə yer qoymamalıdır. Bu, ölkənin legitimliyini təsdiqləyən mühüm addım ola bilər. Göründüyü kimi, rəsmi İrəvan dövlətçiliyi olmayan xalqdan dövləti olan xalqa çevrilmək üçün konstitusiya referendumunu vacib sayır. Ancaq Xarici İşlər Naziri Ararat Mirzoyanın yekun sülhün imzalanmasına Azərbaycan konstitusiyasındakı maddələrin də mane olduğunu deməsi, Ay məmləkətinin bu məsələdə səmimiliyini şübhə altına salır. Bu, sırf Ermənistan daxili auditoriyaya ünvanlanmış bir mesajdırsa, bu, onların daxili işləridir, o müzakirələr. Ona görə yəni bunu mən xüsusi olaraq şərh etmirəm. Ancaq eyni zamanda nəzərə alsaq ki, bu kimi mesajlar, onlar beynəlxalq auditoriyada ünvanlanır. Beynəlxalq auditoriya, beynəlxalq partiyalarımız arasında çaşqınlıq yarada bilər. Burada fikri dağıtmaq üçün deməli, ünvanlana bilər. Təbii ki, bunu nəzərə alaraq biz bundan öncə də bu kimi iddiaları hər zaman əsaslı şəkildə faktlara əsasən rədd etmişik və belə tendensiyaların inkişaf etməsinə imkan verməmişik və Azərbaycan cəmiyyəti tam əmin ola bilər ki, bundan sonra da bu kimi argumentlər ayaq tutub yeriyə bilməz, burada paralelliyə yer yoxdur. Bir mənalı şəkildə, erməni diplomatının konstitusiya ilə bağlı Azərbaycan və Ermənistan arasında hansısa bir paralellik, qarşılıqlılıq aparmaq cəhdi yol verilməzdir. Əgər məğlub tərəf sülh danışıqlarının bundan sonraki gedişində də analoji bəhanələr irəli sürərsə, bu İrəvanı arzu olunmaz duruma düşürəcək. İkili formatın təkrar beynəlxalq mexanizmlərindən əvəzlənmə perspektivləri isə paylara müsbət heç nə vəd etmir. Çünki, məsələn, ermənilərin çox güvəndiyi Avropa Sülh Fondunun hərbi maliyyə dəstəyindən maniyyəsiz faydalanması heç də asan olmayacaq. Avropanın ənənəvidən başqa yaşıl enerjiyə artan tələbatı Avropa İttifaqının Azərbaycanla dost və tərəfdaş ölkələrini bu məsələdə daha prinsipial mövqeyə ortaya qoymağa sürüklüyür və onlar fondun yardım proqramlarına ölkəmizin də daxil edilməsini şərt kimi irəli sürürlər. Macaristan iyulun 1-dən Avropa İttifaqının sədri kimi fəaliyyət göstərəcək.
Ölkəmizin İttifaq Şurasının sədri kimi üzərində çalışacağı əsas məsələ dövlətlər arasında sülh və əməkdaşlıq təşəbbüslərinin dəstəklənməsi olacaq. Düşünürük ki, Avropa Sülh Fondundan Ermənistana 10 milyon dollarlıq yardım göstəriləcəksə, bu Azərbaycana dedim. Beləliklə, Avropadakı dostlarımızın praqmatik davranışı Azərbaycana məxsus sülh narrativlərinin işlək formula çevriləcəyinə şübhə yeri qoyur. Təsadüfi deyil ki, bir neçə gün bundan öncə Ermənistandan alınan sülh təkliflərində müsbət mesajların üstünlüyü təşkil etdiyi bildirilir. Müsbət məqamlar kimi isə ilk növbədə kommunikasiyalar və Qərbi Azərbaycan məsələləri göstərilir. Bir sözlə, rəsmi Bakı 10 noyabr bəyanatının 9-cu bəndində yer alan Naxçıvanla quru əlaqələrin bərpası ilə bağlı hədəfini artıq reallaşdırmaq üzrədir. Baqrat Qalstanyan və keçmiş huntaçıların gizli sövdələşmələri belə bu prosesin qarşısını almaq gücündə deyil. Ərazi bütövlüyü və suverenliyin təmini, separatizm rejiminin tamamilə ləğv edilməsi, delimitasiya və demarkasiya. Uğurlar seriyasını indi də kommunikasiya ilə bağlı şərtin icrası davam etdirməlidir. Qlobal nəqliyyat enerji layihələrinin siyasi proseslərin tam mərkəzinə gətirilməsi Ermənistanı güclü dalğa qarşısında tab gətirə bilməyəcək bir vəziyyətə gətirir. Bu dalğanın önünə keçmək üçünsə Amerika, Avropa və Hindistanla deyil. Regional geo-iqtisadi layihələrin açarlarını əlində saxlayan Azərbaycanla anlaşmaq lazımdır. Bu qədər bəsit. Malik Həsənov, Sahil İskəndərov, Pərviz Mustafayev, Həftə.